Hak benim özümem, hakkı damlaram. Kanunlar yazdı hakkı neyim. Cavanlıqda saldı məni dərbədər, qocalıqda gələn baxdı neyilədim. Varım əldən getdi neyilədim şükür. Yıxıldım, süründüm, söylədim şükür. Allah nə verdisə eylədim şükür. Kəsdik kesdi, qızıl çıxdı neyilədim. Bəxtimdən gözümə qara vuruldu. İnməyən qəlbimə yara vuruldu. Sevdim, candan keçdim, ara vuruldu. Bundan sonra olan baxdım, neyirəm? Zülmün ətəyində telə bağlandım. Köməyi el bildim, elə bağlandım. Dostun and içdiyi dilə bağlandım. Etdiyini başa qalxdı, neyirəm? Getgidə soydu qaynar qazanı. Xeyrə yozmadı yuxu yozanı. Zöhrənin alnına yazı yazanı. Üzünə də tərsə baxdı, neyirəm? Üzünə də tərsə baxdı, neyirəm? Tanışdırmayın. Qaşa qaş deyiblər, kipriyə kiprik. Yaxşını yamana qarışdırmayan. Qurunun oduna yaş da od tutar. Yaş əgər yanmırsa, alışdırmayın. Barını yersen zəhmət itməsə, bağban peşman olar barı bitməsə. Bu sevda sona da ki barı getməsə, o iki küsəni barışdırmayın. İnsanlar var alır zövqünə nəfəs, yaxşı ilə oturub bu sürəyə kəs. Haradasa azacaq zövqü olan kəs, sirkini gözələ yaraşdırmayın. Kasıba təsəlli bircə Allahdır. Əgər lazım gəlsə gecə sabahdır. Siz yaxşı düşünün, vallah günahdır. Zəiflə güclünü yarışdırın. Məni yaxın bilib dərdim bilsəniz. Yamana ağayan yaxşıya kəniz. Zöhrəni azacıq kövrək görsəniz. Gözündən qan sızır, danışdırmayın. Gözündən qan sızar, danışdırmayın.